Gəlin biz bugün birgə 11.5 dövr operatorlarındakı bəzi sualların izahına baxaq. Gəlin elə başlayaq birinci sualdan. Birinci sualda nə verilib? Şərtdə bizə nə istəyir? Python dilində yazılmış proqramın təyinatını soruşur. Aha, bizə nə verilib? Verilib n dəyişəni, integer input. Bu nə deməkdir? Input o deməkdir ki, Pythonda. Yəni təkcə Pythonda deyil, bütün proqramlaşdırma dilində bizim fərqli proqramlaşdırma dilində qarşımıza çıxa bilər. Input o deməkdir ki, yəni istifadəçi özü daxil edəcək məlumatı. Yəni biz özümüz daxil etməliyik. Integer nədir? Bilirik ki, tipidir. Daxil olan dəyişənin tipidir. Yəni ədəd rəqəm tipli, ədəd tipli dəyişən daxil edirik. Sonra bizə verilib x dəyişəni, o da integer tiplidir və input. Əla. S verilib 0, 0-dan başlayırıq. Daha sonra bizə dövr verilib, fayl dövründən istifadə olunub. N böyük bərabərdir x. Bu dövr nə zaman bitəcək? N kiçikdir x olanda biz artıq dövrümüzü dayandıracağıq. Yəni nə qədər vaxtda ki biz artıq bizim n-imiz x-dan böyük bərabərdir, ona qədər biz bu dövrü yerinə yetirməliyik. Bu şərt daxilində. Əla. Bunu əslində biz bir müddət sonra həm Pythonda işləyərək, həm də ki testləri işləyərək avtomatik artıq baxan kimi başa düşmək olur ki, cavab nədir. Amma gəlin izahı daha yaxşı anlamaq üçün, sualı anlamaq üçün izah eləyək. Birgə baxaq. Gəlin n-in yerinə yazaq 10, x-a verək 5. Ən sadə, ən rahat ədədləri verdik ki, rahat olsun. Tez tapılaq, əsas məntiqini başa düşə bilək. Deməli, n böyük bərabərdir x-dən. 10 böyük bərabərdir 5-dən. Hə, onda nə edəcəyik? N-dən çıxacaq x-a. N-imiz neçə oldu? 10. X-imiz neçədir? 5. Ondan çıxırıq 5-i bizə neçə verəcək? 5. Sonra s-imiz 0 idi, oldu 1. Əla. İstəyirik artıq n-ə mənimsətdik axı aldığımız qiyməti. N-imiz artıq 5 oldu. Deməli, 5 böyük bərabərdirmi x-dan? X-imiz neçə idi? 5. Hə, böyük deyil, amma bərabərdir. Yəni şərt davam edir. O zaman 5-dən 5-ni çıxırıq, 0-ımızı yazırıq. S-imiz 1 idi, üstünə də 1 gəldik, elədi 2. Deməli, əgər diqqətlə baxsız, 2 bizə nəyi verir? Onu 5-ə böldükdə bizdə nəticə, yəni qismət 2 alınır. Qalığı isə 0-dır. Deməli, S bizə nəyi verdi? Qisməti. N bizə nəyi verdi? Qalığı. Əgər onun yerinə 12 olsaydı, o zaman bura 2 olacaqdı ikinci addımda. Necə olacaqdı? Məsələn, 12-dən çıxacaqdıq. 5-i bizə verəcəkdi 7. S-imiz yəni 1. Sonra 12-dən 5 çıxanda 7 elədi. 7-dən yenə 5-i çıxacaqdıq. Qalığımız qalacaqdı 2. Yəni ikinci addımda artıq 2 olacaqdı. Bunu istənilən qədər ədəd verib yoxlamaq olar. Əsas odur ki, məntiqini başa düşdük ki, nə üçün S bizə qisməti, N isə qalığı verdi. Gəlin variantlardan tapaq. Baxaq A variantına. N ədədinin x-a bölünməsindən alınan qismət və qalığı çap edir. Elə A variantımız doğru variantdır. Gəlin keçək ikinci suala. Əla. İkinci sualda da yenə proqramın nəticəsini bizdən soruşur. S-i 0-dan başlayıb for in range dövründən istifadə olunub və if, elif, else şərtləri var. Deməli, burada bilməyimiz lazım olan nədir? Bizə bu şərt daxilində birinci if-i yoxlayırıq. If əgər ödənməsə, elifə keçirik, sonra else keçirik. Əgər elif də olmasa, else keçirik. Və axırda da belə bir ifadəmiz var. Və bir sonraki diqqətli olmalı olduğumuz məqam. Əgər bizdə for şərtində 2-dən 7-yə qədər veribsə, 7 daxil olmur. Yəni biz 2-dən başlayırıq. 2, 3, 4, 5, 6. Əla, indi gəlin tək-tək yoxlayaq bunları. Məsələn, 2-dən başlayaq.
Deyir ki, if i, bir də bu işarəni təbii ki bilmək lazım. Bu nədir? Deməli, 2-yə bölünəndə alınan qalığı verir. Bizim bu faiz işarəmiz Pythonda. Deməli, i-ni 2-yə bölünəndə qalıq 0 eləyirmi? 2-dən başladıq. Eləyir, hə. Onda s-imiz neçə olacaq? 0 idi, olacaq 1. Sonra keçirik 3-ə. 3-ü yoxladıq. 3 i-ni, yəni 3-ü 2-yə böləndə artıq 0 eləmir. Neyləyəcəyik? Elifə keçəcəyik. 3-ü 3-ə böləndə 0 eləyirmi? Hə. S-imiz, bir də diqqətli olmalı olduğumuz məqam bizdə sonda belə bir şərt də var. Deməli, birinci 2-yə baxdıq. Elədi 1. Həmçinin i-nin özünü də toplamalıyıq. 1 idi, s-imiz olacaq. 1-in də üstə 2 gələndə 3. Sonra gəldik 3. 3-ü 3-ə böləndə 0 eləyir. S-imiz axırıncı dəfə 3 idi. Üstə 2 gəlirik, eləyir 5. Daha sonra s-in üstə i gəlməliyik hər dəfə. Görürsünüz, bu eliflərdən, s-dən fərqlidir. Yəni, bu həmişə yerinə yetirilməlidir bu əməliyyat. 5-in üstə i-nin özünü gəlməliyik. 3-ü. Neçə eləyəcək? 8. Keçdik 4-ə. 4-ü 2-yə böləndə 0 eləyirmi? Hə, yəni qalıq 0 qalır. 2 olur, qalıq da 0 olur. S-imiz axırıncı dəfə 8 idi, olacaq 9. 9-un üstə 4 gəlməliyik bu şərtə görə. Eləyəcək 13. Sonra keçdik 5-ə. 5-i 2-yə böləndə 0, qalıq 0 eləmir. 3-ə böləndə də qalıq 0 eləmir. Artıq else düşəcək. S-imiz 13 idi. 13-ün üstə də 4 gəlirik, eləyir 17. Bu şərti unutmuruq qətiyyən. 17-nin üstə axırıncı dəfə i-miz neçə idi? 5. Gəlirik 5-ə. Eləyir 22. Keçdik sonraki 6-cı şərtimizə. 6. 2-yə böləndə 0 eləyirmi? Hə. 6-nın üstə 1 gəlirik. 22-nin üstə 1 gəlirik. 23. Baxırsınız bu elif şərtinə. Əgər biz elif yox, burada if yazsaydıq, o zaman 3-ə bölünəndə də 0 elədiyi üçün s-in üstə 2 gələcəkdik. Amma burada elifdir. Yəni, əgər if ödənirsə, bizə elif lazım deyil. Biz elifə baxmırıq. Və birinci gələn if şərti olduğuna görə, bu if şərtində 2-yə bölünmədə 0 olur. Ona görə elifi yoxlamırıq. Keçirik bura. 23 idi. 23-ün üstə də i-ni gəldik. Elədi 29. Deməli, nəticəmiz nə oldu? 29.